Aleyküm salam qardaş. Soruş ki, Əlixanın bidət əhli olmasına dəlil nədir? Dəlil odur ki, o sələfi olub kimi ya, hansısa sələfi olub. O elə bidət əhlinə gəzirdi. Bidət əhlini tərifləyirdi, bidət əhlinə oturub dururdu. Onun mövqeyi belədir ki, hamısının dəlilləri var. Necə ki, Adil. Adil də nəsə deyəndə deyirdi, onların dəlili var. Yəni, onlar hətta xavariclərə deyirlər ki, görürsünüz, belə açıq-aydın etiraz eləmirlər onlar. Nə üçün deyirlər, onların dəlilləri var. Hamısının dəlilləri ola bilər, ha, hamısının. Hətta şeytan da dəlil ola bilər. Hə, lakin o deməkdir ki, o dəlil yerində istifadə olunub, düz başa düşülüb və düz tətbiq olunur, bax, söhbət ondan gedir. Söhbət ondan gedir. O sələf olmayıb, hətta biz müzakirə eləyik, o bidətçidir yoxsa yox. Amma qaldı ki, mənim onunla, mənim yox, qardaşlar. Bu dəvət mənim deyil. Bəzilər elə başa düşür ki, bu mənim, nə bilim, dəvətimdir. Mən hamısını özümə tabe eləmək istəyirəm. Onlar da deyirlər, yox, biz azadlıq istəyirik, biz tabe olmayacaq sənə. Bəzilər belə yanaşır, elə başa düşürlər. Bu da onların kəm az ağlı işləməsinin nəticəsindədir. Burada gedir sələf mənhecinə, hizbiliyinə, bidətçilərlə mübarizə. Elxanla, Adillə bizim aramızda söhbət mənim aramda deyil. O mənhec, Əhlüsünnə vəl-Cəmanın mənhecin və onların arasındadır. Yəni mənim adımı bağlamaq düzgün deyil. Bəzilər mənim adımla bağlayırlar. Amma o ki qaldı şəxsidir, şəxsi deyil. Əlbəttə şəxsi məsələ olsa bu boyda qaldırılmaz. Şəxsi məsələ dəvətinə daxil var. Dəvət ayrıdır. Şəxsi məsələlər ayrıdır. Və şəxsi məsələ heç bir problem olmayıb. Heç bir. Məsələn, Adilnə və ya o birisinin şəxsi məsələ deyil. Şəxsi məsələ olsa ola bilər, öz aramızda həll eləyə bilərik, danışarıq. Amma qaldı ki, burada sırf əqidə mənhəc söhbəti gedir. Əqidə mənhəc söhbəti gedir. Bidətçilərlə, hizbilərlə, müamilə söhbəti gedir. Bundan gedir söhbət.